Yəni hər hansısa bir orada bir texniki xəta ola bilər və yaxud da hər hansısa bir komanda daxilində bir nüans var ki, bu bərpa olunmalıdır. Bu birbaşa, yəni belə deyim də, şirkətin özü top menecmentində, ən yüksək rəhbərliyində olan adamın birbaşa məsuliyyəti deyil. Birbaşa məsuliyyət nədir burada? Şəxsi görüşüm ondan ibarətdir ki, həmin rəhbər şərait yaratmalıdır ki, həmin sahə üzrə ekspert, ən yaxşı bilən insan qərar verə bilsin. Əgər mən bugün X şəxsi gətirib hansısa bir belə deyim, vəzifəyə təyin eləmişəmsə, mən şərait yaratmalıyam ki, çünki həmin sahə üzrə ən yaxşı bilən odur. Onun qərarını o versin. Yəni rəhbər kimi mənim öhdəliyim, vəzifə borcum buna şərait yaratmaqdır. Və yaxud da bir kollegial qərar ola bilər. Bu kollegial qərarın nəticəsini bir adam qəbul eləməli deyil. Bu zaman həmin sahə üzrə tutalım, siz dediniz ki, hansısa bir ciddi bir texniki, sonra artıq ikinci hissəyə keçirəm, texniki qərarların yeni bir sistemə keçid ola bilər, nəyinsə tətbiqi ola bilər. Bunları kim qəbul eləməlidir, bu strateji qərarlar? Eyni yerə gəlirəm. Düzgün seçilmiş rəhbər təyin elədiyi şəxslərlə kollegial şəkildə buna baxmalıdır.